Bu torpağı vətən etdi, cərgə cərgə gömrəndi, bayraqları barıqdı, cönə cönə tökəndi. Taşları yan baya, bu torpaqda uyuyur sayısız. Sən bu torpaq mənimdir deyir, üstündə qarla gəzdi şəhidlər, əlinə qanlar bir köynək gəlir, düşmənin yolunu kəsdi şəhidlər, kəç vətənimiz düşməsinlər, bax bayan soyuğa, borana, qara, saat verilən ahsınlara, hər bir tərəf. Düşünən neyinlər? Əliyiz ümitlər bu mərtələr, qanınız torpağa bu mərtələr, sevinən kəlməsini tapma ilələr, gəlin gildə tapdı sevdanı qardar, torpaq götürməsini qanı qardar, bəlkə ana bacı kişiyər ilə, yanlıq cadı yanar köyər ilə, bu yolda çətin çirkin ilə ölə, vətən çətin dövdür sana qardar, torpaq götürməsini qanı qardar. Şəhidlər diyabanı, ayağa qaldan ezim, azadlar yollarında, yürək deyirət eykəyim. Şəhidlər diyabanı, canımızdan köçən can, şəhid verir sənə, yatar yıldır sənə. Yanlış şeyler hakkın dercahı.